Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə hər il 1,5 milyon insan xərçəngdən ölür. Azərbaycanda 2015-ci ildə 42 min nəfər xərçəng xəstəsi kimi qeydiyyatdan keçib. Azərbaycanlı alim də ölümcül xəstəliyin inkişafını zəiflədə biləcək dərmanlar üzərində işlədiyini, artıq bəzi uğurlarının da olduğunu deyir. Ətraflı reportajdan izləyəcəyik. 38 yaşlı Əfsun Sucayev kimya üzrə fəlsəfə doktorudur. Günün çox hissəsini laboratoriyada keçirir. 3 ildir ki, yeni dərman preparatlarının hazırlanması üzərində çalışır. Deyir, elə bir dərman hazırlamaq istəyir ki, xərçəng, yaddaşın itməsi, mədə, tənəffüs yollarının xəstəliklərinə səbəb olan patoloji proseslərə təsir edə bilsin. Əfsun Sucayev deyir ki, onlar sintez etdikləri maddələri analiz üçün İtaliyanın Florensiya Universitetinə göndəriblər. İlkin nəticələrə görə 4 xəstəliyə qarşı hazırlanmış maddələr hazırda dünyada istifadə olunan dərmanlardan 10 dəfə çox təsirlidir. İlk nəticələr yaxşı oldu, onlar yoxlanmışdı və bizə məlumat verdilər ki, bunlar həm antioksidan xassəsi göstərir, üstəgəl bunlar canlı orqanizmdə, yəni hüceyrə və toxunma səviyyəsində ki, o xəstəliklərə qarşı bu inhibitor təsiri göstərir, o prosesi, patoloji prosesi zəiflədir. Bu tədqiqat işində Azərbaycanla yanaşı Türkiyə, İtaliya və İran tədqiqatçıları da iştirak edir. İndiyə kimi 125 fizioloji aktiv maddə sintez olunub. Amma indi tədqiqatçıları daha böyük sınaq gözləyir. Onlar əldə etdikləri maddələri kliniki sınaqdan keçirməlidirlər. Yəni, bir fizioloji fəal maddə sintez olunduğu elə o dəqiqə demək deyil ki, bu dərman maddəsidir. Bunun axı yan təsirləri də ola bilər. Bunun əgər bir müsbət təsiri ola bilərsə, 5 mənfi təsiri ola bilər. Bunu isə nə ilə müəyyənləşdirmək olar? Klinik sınaqlara qədər ki, və klinik sınaqlarla. Bugün Azərbaycanda tibb elmi tədqiqat müəssisələrində klinik sınaqları tam yerinə yetirəcək tədqiqatlara biz rast gəlməmişik, elə bir şərait olmuyor. Tibb professoru həkim Adil Qeybulla bu tədqiqatla tanış deyil, amma deyir ki, sınaqlardan gözlənilən nəticə əldə olunarsa, bu uğur sayıla bilər. Sovet dövründə fundamental elmi tədqiqatlara vəsaitlər ayrılırdı və bunlar təəssüflər olsun ki, çox vaxt biraz da formal xarakter daşıyır. Azərbaycanda da bu tədqiqatlar təəssüflər olsun ki, Sovet dağılıb, yenisi də qurula bilməyib hələ. Ona görə də elmi tədqiqatların böyük vəsaitlər xərclənməsi bu da real deyil. Əfsun Sucayev müştərək beynəlxalq qrupla birgə apardığı tədqiqata dair 3 elmi məqalə dərc edib. Bundan sonra məqalə ilə tanış olan İtaliyanın Biostruktur və Biotəsvir İnstitutundan onlara şad xəbər gəlib. İnstitutdan onlara kliniki sınaqların keçirilməsi təklif edilib. Bundan başqa Belarusun Bioloji Fəal Maddələrin Biokimiyası İnstitutu da onlara təklif göndərib. Sintez olunmuş maddələri heyvanlar üzərində sınaqdan keçirmək istədiyini bildirib. Biz istəyirik ki, bu beynəlxalq səviyyəsində bunun nəticəyə varaq. Düzdür, o olacaq tək Azərbaycan işi olmaz. O, dediyim kimi, klinik analizlərdə müsbət nəticə versə, dərman maddələri hazırlansa da, o prosesi yəqin ki, İtaliya və yaxud da Türkiyə öz üzərinə götürüb işi görəcək. Amma istənilən halda Azərbaycan buna töhfə vermiş olacaq. Laborator analizlərin cavabı 2020-ci ildə məlum olacaq. Əfsun Sucayev 2015-ci ili xatırlayır, deyir ki, ilk dəfə Türkiyəyə belə bir təkliflə gedəndə də hansı cavab alacağından əmin deyildi. Amma hansı 4 ölkənin tədqiqatçılarının diqqətini çəkib, müştərək qrup yaratmağa nail olublar. Ümid edir ki, analizlərin nəticəsi də müsbət olacaq.